mavi və bənövşəyi rəngdə oturacaqlar var. 12 yaşıl oturacaq, 12 dənə yaşıl oturacaq var. Ondan 3 dəfə çox. Baxın, dəfə çox dedikdə biz vurma əməlindən istifadə edəcəyik. Deməli, 12-dən 3 dəfə çox dedikdə 12-ni 3-ə vuracağıq. 12-ni 3-ə vurduqda 36 alınır. Deməli, mavi oturacaqların sayı 36-dır. Əla. Daha sonra bizə burada nə verib? Mavi oturacaqlardan 8 ədəd daha az bənövşəyi oturacaq var. 8 ədəd daha az dedikdə isə, daha az dedikdə isə çıxma əməlindən istifadə edəcəyik. Mavi oturacaqların sayı 36 idi. 36-dan 8-in çıxdıqda isə yerdə qalacaq 28. Deməli, bənövşəyə oturacaqların sayı isə 28-dir. Əla. Daha sonra burada bizə nə veribdir? Bir oturacağın qiyməti 25 manatdır. Gəlin bunu da elə buradan qeyd edək ki, bir oturacağın qiyməti isə 25 manatdır. Davam edək. Birinci sualımız nədir? Deyir ki, mavi oturacaqlar yaşıl oturacaqlardan